Şəbnəmin sənəti var. Mən görməmişəm həmkarından. Yəqin ki, Şəbnəm Tovuzluyadır da. Bu görə kimədir bu atmaca? Həmkarından atmaca. Xalq ulduzu yarışmasından sonra sənət aləmində tanınan, heç zaman qalmaqallarda adı hallanmayan xanəndə İlahə İbadova həmkarlarını qəzəbləndirəcək açıqlamalar idi. Neydi? Qoy görək. Rubrika Nüktəs xəbər verir ki, o rəngarək səhər verişində Şəbnəm Tovuzla Vəfa Şərifova və nəfəslə bağlı şəxsi fikirlərini səsləndirib. Bu İlahə İbadovadır. Qalma qaldı olmayıb, olmayıb. İndi birdən gəlib, birisini sürətlə gəldi, özünü qalma qalın içinə saldı. Ay İlahə xanım, siz nə danışırsınız? Üçünün də adını birdən çəkirsiniz. Nə Şəbnəmin, nə nəfəsi, nə Vəfa Şərifovanı tanımıram. Oo, sadəcə olaraq bilirəm ki, belə müğənnilər var. Mahnını dinləmirəm. İlahə İbadova, bütün Rusiya, Rusiya toyları, bilirsiniz də, bu xanımların üzərində qurulub. Bu xanımlar, bilirsiniz, o toylara nə qədər paralara dəvət olunur. Onlar oradan nə qədər paralar, qonorar alırlar. Bəli, insanlar çağırır, dəvət edir. Düzdür, mən də bəzi, ümumiyyətlə, təsdiq edirəm sizi. Bizdə belədir də, hamı deyir, sanatçıyam, sənətçiyam, oxuyuram. Müəyyən yaşdan sonra hamı ad istəyir. Amma toyda, toyda olublar həmişə. Nə bilim, toydan paralar qazanıblar özlərinə. Var dövlət yığıblar, amma ad alanda deyirlər, dövlət bizə ad verməlidir. Bəli, bu xanımlar da daima ən bahalı toylarda bilirəm ki, olurlar. Mahnılarını dinləmirəm, sənətini də sevmirəm, çünki məlumatım yoxdur. Deyirsiniz, Şəbnəmin sənəti var. Mən görməmişəm axı. İlahə İbadova deyib, elə şeylər oxuyur ki, mən onu dinləyə bilmirəm, sevmirəm. Sözlərimə görə heç kimin incimək haqqı yoxdur. Kimsə də məni sevməyə bilər. Amma burada deyirlər, İlahə xanım, heç vaxt qalma qaldı olmayıb. İlahə xanım, birdən-birə belə sürətlə gəlib, sağ olun, qalma qalın içindən. Mənlə bu qədər Sara Səfra Bahadurdan.